Ablaq İstirahət Mərkəzi Muxtar Respublikamızın Ərzə də Şahbuz rayonunun önəmli istirahət mərkəzlərindən biridir. Mart ayının 18-də Naxçıvan Muxtar Respublikası Ali Məclisində turizmin inkişaf etdirilməsi ilə bağlı keçirilən müşavirədə qarşıya qoyulmuş vəzifələrin icrası ilə əlaqədar olaraq aprel ayının 2-sindən başlayaraq hər həftənin şənbə və bazar günləri Muxtar Respublikamızın ümumi təhsil məktəblərinin şagirdlərinin bu istirahət mərkəzinə səyahətləri təşkil olunur. Gördüyünüz kimi aprel ayının 9-unda isə Şəru rayonunun ümumi təhsil məktəblərinin şagirdlərinin bu istirahət mərkəzinə səyahəti təşkil olunub. Burada onları mərkəzin əməkdaşları qarşıladı. Ağbulaq istirahət mərkəzindən. Qeyd olundu ki, Ağbulaq istirahət mərkəzi Naxçıvanda kənd turizminin önəmli məkanlarından biridir. Mərkəzin tikintisinə 2011-ci ildə başlanılıb. 2013-cü ildə istifadəyə verilən mərkəz 3 yaşayış korpusundan ibarətdir. Şəhər rayon Köstən kənd tam orta məktəbinin 7-ci şagirdi Həsənov Elyaram. Mən bugün biz Ağbulaq istirahət mərkəzinə gəlmişik. Mən buranın adını çox eşitmişdim, televiziyada görmüşdüm, amma heç buraya gəlib tanış olmamışdım. Bizi buraya gətirə təşkilatçılara öz dərin minnətdarlığımı bildirirəm. Sonra şagirdlər nahar yeməyinə yollandılar. Naharda Naxçıvan mətbəxinin ən ləziz yeməkləri məktəblərə təqdim olundu. Nahardan sonra şagirdlər proqram əsasən müxtəlif idman yarışlarında iştirak etdilər. Qarabağ, Şərur, Kəngərli, Neftçi komandalarının iştirak etdiyi futbol turnirində Kəngərli komandası üstün oyun nümayiş etdirərək qalib olub. Daha sonra şagirdlər üçün rəssam Bəhriz Quliyev ustad dərsi keçib. Rəssam Ağbulağın füsunkar mənzərələrini kətan üzərinə köçürərək mənzərə janrında çəkdiyi rəsm əsəri haqqında məktəblərə ətraflı məlumat verib. Dərsimiz yəni uşaqların çox marağını cəlb etdi. Yəni burada bu gün etüd etdi, bir mənzərə çəkdi. Yəni təbiətin öz qoynundan, naturadan etüd etdim və bu yəni sürətli, yəni mənzərəni kətan üzərinə köçürməkdir, rəssamın öz gözü ilə yəni köçürməkdir. Və uşaqların yəni rəssamlığa olan marağını, rəssamlığın sirlərini yəni daha peşəkar rəssamlardan eşitməsi, həm canlı rəsm çəkilməsini görməsi, həm də yəni söhbətimiz əsasında yəni uşaqların nə qədər maraqlandığını gördüm rəssamlığını. Məktəblilər üçün təşkil olunan şahmat və dama turniri isə çox maraqla qarşılandı. Şeir müsabiqəsində isə məktəblər müxtəlif mövzularda şeirlər səsləndiriblər. Şərur rayon fizika riyaziyyat təmayüllü liseyin 9-cu sinif şagirdi İbrahim Qasımovun ingilis dilində söylədiyi şeir alqışlarla qarşılandı. Axşam saatlarında isə şagirdlər üçün vətənpərvərlik və Naxçıvanın turizm potensialı mövzularında diskussiyalar təşkil olunub. Şam yeməyindən sonra isə xəmsə intellektual oyunu təşkil edilib. Hər biri 5 nəfərdən ibarət olan 4 komandaya müxtəlif mövzularda suallar ünvanlanıb. Xəzər komandası günün qalibi adını qazanıb. Axşam saatlarında məktəblilər Naxçıvan televiziyasının istehsalı olan Muh Yurdu Naxçıvan adlı sənədli filmə baxdılar. Günəş dağların ardından boylananda isə şagirdlər yavaş-yavaş idman meydançasına toplaşdılar. Aprelin 10-unda səhər saatlarında şagirdlər dövlət himnini səsləndirdikdən sonra səhər gimnastikası ilə məşğul oldular. 2 3 4 Sabah idmanından sonra isə burada şagirdləri çeşid-çeşid səhər yeməkləri gözləyirdi. Səhər yeməyi başa çatdıqdan sonra uşaqlar üçün əyləncəli oyun və viktorinalar təşkil edilib. Sürətli qaçış yarışlarında öz qüvvələrini nümayiş etdirən yeniyetmələr daha sonra xəmsə intellektual oyununun ikinci mərhələsində oynayıblar. Rəqiblərindən daha çox düzgün cavab səsləndirən alqış komandası yarışın qalibi olub. Nahar yeməyindən sonra məktəblilərin Ağbulaq İstirahət Mərkəzində 2 günlük istirahəti yekunlaşıb. Mən Kərimova Təhminə, Şəhər rayonunun Cəlkən kəndinin tam orta məktəbi 8-ci sinif şagirdi. Biz Ağbulaq istirahət mərkəzinə gəldik və biz burada çox əyləndik. Bizə ayrılan 2 gün ərzində biz müxtəlif cür proqram əsasında müxtəlif saatlarda müxtəlif cür oyunlar oynadıq. Mənim bu oyunlar əsasında ən xoşuma gələn xəmsi oyunu oldu. Bu oyunda məni çox maraqlandırdı. Bu 2 gün ərzində səyahətimizi təşkil edən təşkilatçılara öz təşəkkürümü bildirirəm. Tali Zəfər Ələşrafoğlu, Şəhər rayon Çomaqdur kənd tam orta məktəbinin 9-a sinif şagirdi. Biz 2 günlük Şahbuz rayonu Ağbulaq kəndindəki istirahat mərkəzində olduq. Bu mənim üçün xoş təəssüratlar bağışladı. Biz bu 2 gün ərzində müxtəlif intellektual oyunlar və bilik yarışmalarında
iştirak elədik. Axşam isə Nuhudu Naxçıvan adlı filmi izlədik. Mən bu filmdə bilmədiyim, Naxçıvan haqqında bilmədiyim çox şey öyrəndim. Bu mənim üçün çox böyük, dərin təəssürat bağışladı. Təşkilatçılara və müəllimlərimə öz dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm. Qeyd edək ki, bu layihə Naxçıvan Muxtar Respublikası Təhsil, Gənclər və İdman Nazirlikləri, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondu, Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurası, Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublikası Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin birgə təşkilatçılığı ilə keçirilir. Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən ümumi təhsil məktəblərinin şagirdlərinin, asistanlıqlı ailələrdən olan şagirdlərin, həmçinin sağlam imkanlı məhdud gənclərin Avqlaq İstirahət Mərkəzində düşərgəsi təşkil olunur. Belə düşərgələrin təşkil olunmasında əsas məqsəd yeniyetmə və gənclərimizdə vətənpərvərlik ruhunun tərbiyə olunması, həmçinin müxtəlif respublikamızın turizm potensialının təbliğ olunması, burada çəkilmiş video və foto materialların sosial şəbəkələrdə yerləşdirilməsi, həm müxtəlif respublikamızın tanınılması, həm də gənclərimizdə müxtəlif respublikamız haqqında fikirlərin formalaşdırılması, onlara tanıtılmasının ibarətdir. Aprel ayının 2-sindən start verilən layihə çərçivəsində ümumilikdə 405 şagirdin Ağbulaq İstirahət Mərkəzində istirahətə təşkil ediləcək. Layihə hər həftənin şənbə və bazar günləri olmaqla iyun ayının 5-nə dək davam edəcək. Nihat Bayramlı, Rasim İsmayıllı xəbərlər.